Həyatınızı dəyişmək istəyirsiniz, amma hardan başlamaq lazımdır heç bilmirsiniz. Bilirsiniz, bu çoxumuza tanış bir hissdir. Məhz buna görə bugün James Clear'in məşhur Atomik Vərdişlər kitabına başvururuq. Gəlin görək o xırda, demək olar heç hiss olunmayan addımlar zamanla necə möhtəşəm nəticələrə yol aça bilər. Bilirsiniz, hər şeyin çox dramatik bir başlanğıcı var. James Clear'in öz şəxsi hekayəsi. Bu sadəcə bir kitabın yaranma hekayəsi deyil. Əslində bütün bu fəlsəfənin təməlini qoyan, həyatını alt-üst edən bir hadisənin hekayəsidir. Zərbə anını xatırlamıram. Təsəvvür edirsiniz, hekayə məhz bu cümlə ilə başlayır. Orta məktəbin son günü, beyzbol oyunu və dəhşətli bir qəza. O an James Clear'in həyatını həmişəlik dəyişdirdi. Zərbə həqiqətən dəhşətli idi. Çoxsaylı kəllə sınıqları, ciddi beyin travması. Onun bədəni sanki təslim olurdu. Düşünün, hətta nəfəs almaq kimi ən adi bir funksiya belə onun üçün bir mübarizəyə çevrilmişdi. Və onun həyata dönüşü, bilirsiniz, heç də bir anlıq möcüzə olmadı. Yox, bu çox ağırlı, yavaş və inanılmaz dərəcədə kiçik addımlarla başlayan bir proses idi. Bax, Clear'in bu hekayəsi bizi bir suala gətirib çıxarır. Həmin o sual ki, yəqin hamımız özümüzə vermişik. Böyük dəyişikliklər əslində hardan başlayır? Yəni, həyatımı yaxşılaşdırmaq istəyirəm, amma o ilk addımı hardan, necə atım? Və gəldik kitabın bəlkə də ən vacib, ən təməl fikrinə. Diqqət edin, problem sizdə deyil, problem sizin sisteminizdədir. Yəni, uğursuz olanda özümüzü günahlandırırıq, iradəmizin zəif olduğunu düşünürük. Amma Clear deyir ki, yox. Əsl səbəb dəyişiklik üçün qurduğumuz sistemin özünün qüsurlu olmasıdır. Yaxşı, əla. Bəs işləyən bir sistemi necə qurmalıyıq? Cavab, bilirsiniz, çox sadə, amma bir o qədər də güclü bir riyazi prinsipdə gizlənib. Gəlin, %1-in gücünə baxaq. Bir anlıq düşünün. Hər gün sadəcə, baxın, sadəcə 1% daha yaxşı olursunuz. Bu, o qədər kiçik bir dəyişiklikdir ki, bəlkə heç fərqinə belə varmırsınız. Məsələn, dünənkindən bir səhifə artıq kitab oxumaq və ya cəmi 5 dəqiqə gəzmək. Heç nə kimi səslənir, düzdür? Amma gəlin görək, bu kiçik cəmi 1%lik yaxşılaşmanı bir il boyunca hər gün etsəniz nə olar? Nəticə, inanın, ağlasığmazdır. İlin sonunda siz tam 37 dəfə daha yaxşı olursunuz. Bax, mürəkkəb faizin, yəni yığılma effektinin gücü budur. O xırda-xırda qələbələr toplanır və nəticədə ortaya möhtəşəm bir şey çıxır. Ancaq bir məsələ var, bir növ tələ kimidir. Nəticələri dərhal görməyəcəksiniz. Clear buna gizli potensial platosu deyir. Nə deməkdir bu? Təsəvvür edin ki, bir buz parçasını əridirsiniz. Temperatur -2 dərəcədən -1-ə qalxanda heç nə dəyişmir, hələ də buzdur. Amma 0 dərəcəyə çatan kimi hər şey dəyişir. Ən böyük problem də budur ki, çoxumuz o 0 dərəcəyə bir addım qalmış, heç nə olmur deyə təslim oluruq. Yaxşı, bəs o plato da necə keçək? Həll yolu düşüncə tərzimizi kökündən dəyişməkdir. Gəlin bir anlıq hədəfləri unudaq. Bəli, düz eşitdiniz, unudaq. Fokusumuzu son nəticədən çəkib, ora getmək üçün hər gün atdığımız addımlara, yəni sistemimizə yönəldək. Siz hədəflərinizin səviyyəsinə yüksəlmirsiniz, siz sistemlərinizin səviyyəsinə enirsiniz. Bu çox güclü bir fikirdir. Bir saniyə dayanıb düşünək. Olimpiyadada yarışan hər idmançının hədəfi qızıl medal qazanmaqdır, düzdürmü? Yəni qaliblərin də, məğlubların da hədəfi eynidir. Bəs onları fərqləndirən nədir? Onların hədəfi yox, hər gün məşq etdikləri sistemləridir. Hədəf sadəcə istiqamətdir, sizi ora aparan isə sistemdir. Və bu dəyişikliyə iki fərqli yerdən başlaya bilərik. Birincisi, nəticəyə fokuslanmaq. Məsələn, deyirsiniz ki, mən 10 kilo arıqlamaq istəyirəm. Bu, nəticədir. İkinci yol isə kimliyə fokuslanmaqdır. Mən sağlam həyat tərzi sürən biriyəm. Clearə görə əsl qalıcı dəyişiklik məhz bu ikinci yolla olur. Sualı dəyişməliyik. Nə istəyirəm yerinə özümüzdən soruşmalıyıq. Mən kim olmaq istəyirəm? Bunu bir növ soğan kimi təsəvvür edə bilərik. 3 qatı var. Ən üstdə nəticələr, ortada proseslər, ən dərində, mərkəzdə isə kimlik. Çoxumuz səhv edirik, çöldən içəri getməyə çalışırıq. Əvvəlcə nəticəni dəyişmək istəyirik. Amma ən güclü dəyişiklik içəridən çölə doğru baş verir. Yəni, əvvəlcə kim olmaq istədiyinə qərar ver, sonra özündən soruş. Belə bir insan nə edərdi? Və o prosesləri qur. Nəticələr, onlar öz-özünə gələcək. Yaxşı, bütün bunlar nəzəriyyədə çox məntiqli səslənir, elə deyil? Amma gələk əsas məsələyə. Bəs bütün bunları real həyatda necə tətbiq edək? İndi gəlin kitabın ən praktiki hissəsinə, yəni o məşhur 4 qanuna keçid alaq. Deməli, beynimizdə hər bir vərdiş 4 mərhələdən ibarət bir dövrə yaradır. Siqnal, arzu, reaksiya və mükafat. Siqnal beyninizə bir işarə göndərir, arzu sizi hərəkətə keçməyə həvəsləndirir, reaksiya sizin etdiyiniz vərdişin özüdür, mükafat isə beyninizə deyir ki, bax, bu yaxşı idi, gəl bunu bir də edək və dövrə yenidən başlayır. Və budur, kitabın bütün mahiyyəti bu cədvəldədir. Davranış dəyişikliyinin 4 qanunu. Bu sanki bir pult kimidir. Yaxşı bir vərdiş yaratmaq istəyirsinizsə 4 şey etməlisiniz. Siqnalı göz qabağına qoyun, vərdişi cəlbedici edin, onu etməyi asanlaşdırın və sonunda özünüzü məmnun edin. Pis vərdişdən qurtulmaq istəyirsiniz? Çox sadə. Sadəcə hər şeyin tərsini edin. Görünməz, cəlbedici olmayan, çətin və məmnuniyyətsiz. Nəzəriyyə aydındır. İndi gəlin bütün bunları unudun və real həyata qaydaq. Bütün bu bildiklərimiz gündəlik həyatda necə görünür? Yəni, bugündən elə indicə nə edə bilərik? Gəlin bir neçə konkret misala baxaq. Əsas qayda budur. Elə kiçik başlayın ki, yox demək mümkün olmasın.
Məqsəd ilk başda nəticə əldə etmək deyil, sadəcə vərdişi formalaşdırmaqdır. Məsələn, hər gün bir kitab oxumaq yox, sadəcə bir səhifə oxumaq. Görəcəksiniz ki, bu bir səhifə ilin sonuna sizi bir neçə kitab aparıb çıxaracaq. Və ya bir saat idman yox, sadəcə 5 dəqiqə gəzinti. Bu artıq bir başlanğıcdır. Atacağınız hər addım olmaq istədiyiniz insan üçün verilmiş bir səsdir. Bax, bu cümlə hər şeyi özətləyir. Hər dəfə o kiçik vərdişi edəndə siz sadəcə bir hərəkət etmirsiniz. Siz öz gələcək kimliyiniz üçün səs verirsiniz. Bir səhifə oxudunuz, bu mən oxuyan biriyəm demək üçün bir səsdir. 5 dəqiqə gəzdiniz, bu da mən aktiv biriyəm kimliyinə daha bir səsdir. Və beləliklə, söhbətimizin sonunda gəlib çıxırıq bu tək və vacib suala. Bugün, olmaq istədiyiniz o insan üçün verəcəyiniz ilk səs nə olacaq? Sizin başlayacağınız ilk atomik vərdiş hansıdır?